Qonağımız həmişəki kimi Bioloji Təbabət Klinikasının həkimi Rəşad Nəsrəddinovdur. Hoş geldiniz Rəşad Həkim. Çok sağ olun, minnətdarım. Əziz tamaşaçılar, Bioloji Təbabət Klinikası Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığıdır. Bu klinikanın Masallı, Göyçay və Sumqayıtda da filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050-055 və 070 ilə də yığa bilərsiz. Daimi izləyicilərimiz biləcəklər. Yeni izləyicilərimiz üçün də demək istəyirəm ki, qonağımız studiyamızda yenidir. Bugün ilk dəfədir qonağımız olur. Ona görə elə istəyirəm ki, Rəşad doktor, özünüz haqqında elə özünüz məlumat verərdiniz, təqdimatınızı. Çox sağ olun, minnətdaram. Mən Rəşad Nəsrəddinov, Bioloji Təbabət Klinikasının həkim stomatoloqu. 2008 məzunuyam, Tibb Universitetinin stomatologiya fakültəsini bitirmişəm. 2016-cı ilə qədər Dövlət Xəstəxanasında çalışmışam. 2016-cı ildən sonra Almaniyada 2 il ixtisas artırmada olmuşam, Türkiyədə olmuşam. Şimalı Almaniya İmplantologiya Cəmiyyətinin üzvüyəm. Belə, hal-hazırda da birinci gün Göyçay Bioloji Təbabətdə, qalan günlər Bakı Bioloji Təbabətdə fəaliyyət göstərəm. Kifayət qədər aktual mövzulardan biridir. Xüsusən hər kəs gözəl təbəssümə malik olmaq istəyir. Ona görə kimin dişində bir qüsuru varsa və dişi yoxdursa, bunu daha rahat bir şəkildə artıq həll edə bilirlər. Ya məsələn, köklü həll edə bilirlər. Diş implantı həyata keçirilir. Maraqlıdır. Kimlərə diş implantı olar? Kimlərə diş implantı olar? Əslində qalsa implant ümumi belə deyək, ortalama götürsək 30 ildir aktualdır, amma Azərbaycanda son ili daha aktual, son 10 ili daha aktual olub. Əvvəllər təzə yarananda implant bir çox xəstəliklər var idi ki, həqiqətən də daha doğrusu çox xəstəliklərə görə əks göstəriş deyirdilər. Yəni olmaz, olmaz deyilənlər çox idi. İndi implantologiyanın inkişaf eləməsi, burada tək implantologiya yox, ümumi tibbin inkişaf eləməsi gətirdi, implantologiyanın da inkişafına gətirdi, çıxartdı ki, o məhdudiyyətlər azaldı. Hal-hazırda olan aktual ağır bir neçə xəstəlikdən başqa, qalan demək olar ki, bütün hallarda biz implant istifadə edə bilirik. Məsələn, əvvəllər pasientdə şəkərli diabetdən əziyyət çəkirdisə, bir balaca şəkərli diabet var idisə, şəkərli diabetin adı keçirdisə orada, qısa olaraq deyirdik, yanaşma olmaz, yəni implant olmaz. Sümük xəstəlikləri var idi, osteopeniya, osteoporoz kimi xəstəliklərdə olmaz. Amma dediyim kimi, ümumi tibbin inkişafı, implantologiyanın inkişafı artıq biz bu pasientlərə də çox rahatlıqla implant eləyə bilirik. Bizim, təbii ki, bilirsiniz bu məsələ necədir? Deyirlər ki, filan kəsin şəkəri var idi, amma o implant elətdirdi. Düzdür, implant şəkəri diabetdən əziyyət çəkənlərə implant olar, amma bilirsiniz necədir, sigaret çəkən adamlara deyirlər implant olar. Amma əgər bu insanda həm şəkəri diabet, həm də ki sigaret çəkirsə, artıq burada iki olmaz faktor bir yerdə birləşəndə həqiqətən də olmaz, gəlir uğursuz əməliyyata gəlir çıxardır. Və yaxud pasient sigaret çəkirsə və osteoporoz və osteopeniya kimi başqa xəstəliklərdən də əziyyət çəkirsə, baxmayaraq ki, o qədər də ağır deyil xəstəliyi. Amma gətirir ikisi birləşəndə olmaza gətirir çıxardır. Deməli, implant etdirmək istəyənlər bunlara diqqət eləməlidirlər. Başqa nəyə diqqət eləməlidirlər? Birinci dediyim kimi, sağlığa diqqət eləməlidirlər. Bir də ki, implant elətdirən, təbii ki, ağzında dişi yoxdur ki, implant elətdirir də. Bu, dişin itirilmə səbəbi bəlli olmalıdır. Niyə görə itirib dişi? Yəni, adəta belədir də, yəni genetikanı kənara qoysaq, bir də ki, sistem xəstəliklər var ki, pasient dişin fırçalasa da, məsuliyyətli yanaşsa da, bu diş yəni sürüyür, kariyes olur, mümkün deyil. Amma deyərdim ki, 80%-in üstü gigiyena zəifliyindəndir. Hətta bəzən bilməyərəkdən olsa da yenə də gigiyena. Doğru olmamağıdır. Pasient deyir ki, hər gün demək olar, elə pasientə rast gəlir ki, doktor, valla fırçalayıram. Amma fırçalamağın özü çox primitiv yanaşsaq da belə, özü bir elmdir, özü bir dərsdir. Yəni, doğru fırçalamağın qaydasını izah edə bilərsiniz. Yəni, qısa formada desək, dişimizin görünən hissəsi cəmaata aiddir. Yəni, görünüş üçündür. Dişimizin görünməyən hissəsi, yəni ətə yaxın olan hissəsi bizim sağlığımız üçündür. Biz özümüz də yüzgüdə baxanda onun daha çox görünən hissələrini fırçalayırıq, ətə yaxın boyun hissələrini dişlər də oradan çürüyür adətən, qalır. Yəni, dişlərin hətta fırçalayan adamlar belə onlara nəzarət eləmir.
və ən axırda da gəlir damaq xəstəliyi, parodontoloji xəstəliklərə gətirir çıxardır. Bu da deyərdim ki, sağalmayan bir xəstəlikdir. Necə sağalmayan? Parodontoloji xəstəliklərin səbəbindən və yaxud da kariyesin səbəbindən dişimizi deyək ki, itirdik. Və həmən infeksiya bizdən yox olmur. Həzm sisteminə düşür, həzm yolu ilə mədə bağırsaq sistemində onlar daim olur. Və biz təkrar implant elətdirdikdə, o təkrar mədə bağırsaq sistemi ilə implantların da, implant özü də bir dişdir. İmplantın özünün də parodontu var. Həmən implantların boyun ətrafına təkrar yığışır, təkrar mariflənməyibsə, əgər pasiyent təkrar eyni səhifə eləyirsə, yenə dişlərin boynun gigiyenasını təmiz saxlamırsa, eynən dişimizdə, normal dişimizdə nə baş verirsə, iltihablaşma, perimplantit deyilən bir şey var. Yəni, implantın iltihabı. İmplantın da gətirib itirilməsinə səbəb olur. Yəni, bu dəfə də implantı çəkirlər. Bu dəfə də implantı çəkirlər. onun çəkilməsi biraz dişin çəkilməsindən daha pis olur. Daha çətin olur. Bəli, ona görə gigiyena düzgün qayda çox önəmlidir. Biz adətən dişlərimizi üst hissəsini fırçalayırıq. Mən bir neçə nəfərdə görmüşəm, dişin arxasını da fırçalamağa çalışır. Bu doğrudur mu, yaxud bu lazımdır mı? Ümumiyyətlə, dişlər bütün çevrəsi fırçalanmalıdır. İçərli, çörlü, araları, üst, arxa tərəf tamamilə fırçalanmalıdır. Elə çox adam elə üst hissəsini fırçalayır, alt hissəsində böyük daşlar yığılır. Yəni, biz orada məqsədimiz nədir? Yəni, onun gözəl görünməyi düzdür öz yerində. Amma məqsədimiz orada bakteriyaları yox eləməkdirsə, biz onun üst tərəfindəki bakteriyalar getdi, aralarındakı qaldı və yaxud arxasındakı qaldı. Yəni, fırçalayanda bütün dişin ətrafı qəşəng fırçalanmalıdır. Mən neçə dəfə fırçalanmalıdır mövzusu var. Biz baxır, fırçanı nə seçmişik? Yəni, əgər fırçamız çox yumuşaqdırsa, yəni çox yumuşaq fırçalardan istifadə edən pasiyentlərimiz var. Bu, hər yeməkdən sonra artıq fırçalanmalıdır, çox yumuşaq fırçadırsa. Çünki səhər-səhərdən qalmış qida axşama qədər, kifayət qədər bərkiyir dişlərin dibində. Yumuşaq fırçalar artıq onu təmizləyə bilmir. Orta sərtlikdə fırçalarımız varsa, eyb yox, gündə bir və ya iki dəfə fırçalamaq kifayət edir. Hansı fırçanı tövsiyə edirsiniz, yumuşaq yoxsa bərk? Dediyim kimi, pasiyent baxır gündə neçə dəfə fırçalayır. Əgər gündə üç dəfə həqiqətən də dişlərimizi fırçalayırıqsa, çox yumuşaq fırçadan istifadə eləməliyik ki, dişlərin minasını zədələməyək. Yəni, bu özü bir ciddi problemdir. Yəni, sərt fırça götürürlər və gündə də üç dəfə fırçalayırlar və qeyri-karyoz mənşəli diş qüsurları var. Gətirir, ora çıxardır. Yəni, sürük olmur, sürük dişləri yəni sürüməkdən qoruyur, amma dişlərin minasını aşındırır, başqa problemlər gətirir. Yumuşaq fırça ilə fırçalayanda təmizləmiş kimi hiss eləmirəm. Çox sərt olanda da damaqlarım qanadır. Ona görə orta sərtdə istifadə edirəm, gündə 2 dəfə. Səhər yeməkdən sonra, axşam yeməkdən. Bir də son vaxtlar satışda yeni müasir fırçalar da çıxır, gündən-günə bunu da yeniləyirlər. Məsələn, fırçanı tutursan, özün hərəkət etdirmirsən, fırça özü fırçalayır. Elektron fırçalar. Bunları tövsiyə edirsiniz mi? Elektron fırçalar çox əladır. Ümumiyyətlə, fırçanın əgər onunla mütəxəssis məşğul olubsa istehsalı ilə, yəni çox vaxtı sexlərdə istehsal olunmuş fırçalardır da bizim marketlərimizdə, professional fırçalara çox demək olar ki, təsadüf olunmuş. Stomatoloji, konkret olaraq stomatoloji diş fırçaları, o şirkətin tanınmış bir neçə şirkət var, fırçalarıdırsa, onların əl fırçaları da və avtomatlaşdırılmış fırçalar. Avtomatlaşdırılmış fırçalar daha gözəldir, mən deyərdim. Çünki onlar sizin əl hərəkətlərinizdən başqa özlərinin də hərəkətləri var deyə daha çox yerlərlə təmas edirlər, daha çox bakteriyanı aradan qaldırırlar. Bütün hallarda bu fırçalamaq işi mən düşünürəm ki, diqqət tələb eləyir. Sadəcə bizim uşaqlıqdan bir vərdişimizdir deyə özümüzdən asılı olmadan bunu eləyirik və fikrimiz həmişə başqa yerdə olur. Bir dəfə də bu barədə söhbət eləmişdik, yadındadırsa Könül. Mən dişlərimi nə vaxt ki fikrimi orada toplayaraq fırçalamağa başladım. Ondan sonra mən tam olaraq düşünürəm ki, fırçalayıram dişimi. Nə vaxt ki mənim fikrim həqiqətən də elədiyim işdədir. Yəni bu diş fırçalamaqdır ki, bu çox önəmlidir məncə. Önəmlidirmi? Yəni fırçaladığın vaxtı fikrin dişlərində olsun, bir film izləməyəsən həmin vaxtı telefon əlində məsələn. Nə elədiyini bilmir adam. Avtomatik vərdişə keçibsə, yəni hər gün elədiyin nöqtələri əzbərdən, yəni gözünü yumsan da eləyirsən, belə bir vərdiş almışsınızsa, mənə elə gəlir ki, kinoya da baxa bilərsiniz. Baxa bilərsiniz. Onu gərək, düzgün fırçalamağı vərdiş eləmək lazım. Bu da çox doğrudur. Qeyd eləmək istəyirəm ki, dəyərli izləyicilərimiz, doktorumuz həftənin birinci günü dedi, səhv etmirəm. Həftənin birinci günü Göyçayda olur. Göyçayda və ətraf bölgələrdə yaşayan izləyicilərimiz birinci günlər, həftənin birinci günləri müraciət edə bilər. Amma ayda bir dəfədir, yoxsa həftədə bir dəfə? Həftədə bir dəfə, birinci günlər. Hə, doğru. Müraciət
müraciət edə bilərlər ətraf bölgələrdə və Göyçaydə yaşayanlar. Bugünkü mövzu ilə bağlı da suallarınız varsa bizə YouTube-dan yaza bilərsiniz. Bir də bütün halda bu implant olunduğu zaman həkim dişimizə xarici bir cisim yerləşdirilir. Bütün halda bədənimizə xarici bir cisim yerləşdirilir. Məsələn bununla bağlı da insanlarda bir tərəddüd olur ki, bütün halda yəni ağız boşluğumda kənar bir yad bir cisim yerləşdirilir. Bunun gələcəkdə bir fəsad ola bilərmi? Orqanizmin buna bir reaksiyası, bir allergiyası ola bilərmi? Hətta bəziləri ağız boşluğunun xərçəngi olarmı, deyilmi deyə suallar da verir. İstərdim bu suallara da bir aydınlıq gətirəsiz. Ümumiyyətlə, implantın artıq tək implant yox. Hər hansı bir elmi bir işin özünü doğrultması üçün ona 10 illiklər lazımdır. İmplant da artıq 30 ilə yaxındır dediyim kimi implant olunur. İmplantı maksimum dərəcədə bio-uyumlu materialdan hazırlayıblar, titanium deyilən bir şeydən. Hansı ki, orqanizmin digər yerlərində də bundan istifadə olunur, titanium implantlardan istifadə olunur. Nə qədər desək də bio-uyumludur, təbii ki, orqanizm üçün yad bir şeydir. Onun ötəsinə çıxardıblar zirkonium implantlar. Zirkonium implantlar, yəni bu hal-hazırda belə deyək, implant sahəsində, yəni dental implantdan gedir söhbət, 3 cür, biri lap yenidir, 3 cür implantlar var. Titanium tərkibli implantlar, hansı ki, daha ən birinci implantlarımız titanium tərkibli implantlardır. Sonra çıxdı zirkonium tərkibli implantlar. Zirkonium tərkibli implantlar orqanizm üçün daha bio-uyumludur. Yəni, orqanizm onu yad cisim kimi demək olar ki, tanımır. Daha rahat mənimsəyir. Bəli. Yox, mənimsəməyin deməyim. Yəni, itələmir. İtələmir. Özünküləşdirməyi şeydə, titaniumda daha tez olur. Yəni, titanium çox qısa zamanda orqanizm onu özünküləşdirir, bəli. Sümüyün bir parçası olur titaniumda. Amma titaniumun allergik reaksiyası, yəni bədənin ona qarşı verdiyi allergiya zirkoniumdan daha çoxdur. Yəni, məsələn deyək, 10 min insandan titaniuma qarşı 5 nəfərdə olursa, 10 min insandan zirkoniuma qarşı 1 nəfərdə ya olar, ya olmaz. O baxımdan. Amma daha möhkəm tutumluluğuna görə, titanium daha möhkəm tutunur. Təbii ki, amma hər hansı bir yad cisimin orqanizmə yer edilməsi təbii ki, arzu olunan deyil. Yəni, mən özüm bir həkim kimi istəyərəmmi? Yox. Onu da biz təbii ki, istəyərəkdən eləmirik də. Yəni, son variant olaraq ağzımızdakı dişsizlikdənsə o variantı tərcih edirik. Çıxan protezlərdənsə, yəni, bu implant ilk olaraq estetikanı bərpa eləmək üçün düşünülmədi. Yəni, boş protezi belə, çıxan protezləri belə gəzdirə bilməyən pasiyentlərimiz var ki, yəni protezlər damaq deformasiyası, damağı o qədər yeyilib ki, belə el arası dinləndirsə, protezləri belə ağızda saxlaya bilmir. Yəni, ona görə ən az ona 2 dənə, 4 dənə implant eləyib çıxmayan bir konstruksiyayla bir protez hazırlandı insanların rahatçılığı üçün. Bilirsiniz, və sağlamlığı üçün. Çünki bildiyimiz kimi ilk həzm ağız boşluğunda gedir. Bir adam əgər qəbul etdiyi qidanı çeynəyə bilmirsə, ilk həzm prosesi getmirsə, tikələri diri-diri udursa ki, bu cür udanlar var, onlar üçün implant bir çıxış yoludur əslində. Düz, həm də psixoloji bir faktor var da. Yəni, dişsiz gəziriksə, görünüş də deməli normal deyil. Diş çıxan protez isə pasiyentin həmişə fikri qalır, bu dəqiqə çıxacaq, nə filan kimi belə bir şeylər. Maksimum nə qədər implant yerləşdirmək olar ağza? Yəni, bunun bir maksimum minimum var? Maksimum, yəni, əgər sümük imkan verirsə, yəni, sümüklər çox vaxt stomatologların işini çətinləşdirən sümüklərdir. Yəni, əgər uzun müddət pasiyent dişsiz gəzibsə, sümük orada, çənə sümüyü yeyilib, belə deyək. Və ora implant yerləşdirmək mümkün olmur. Bəzən pasiyent istəyir ki, implantin sayı çox olsun, bütün itirilmiş dişlərin yerinə implant olsun, amma sümük olmadığına görə biz onu eləyə bilmirik. Hər bir dişin yerinə, çıxarılmış dişin yerinə, əgər normal orada sümük deformasiyamız olmayıbsa, bir implant eləyə bilirik. Yəni, neçə dişimiz varsa, o qədər də implant eləyə bilirik. Bunun üçün gecikmədən müraciət etmək lazımdır. Biz sosial mediada zaman-zaman görürük necə dişə implantasiya olur. Daha doğrusu, animasiyalarını daha çox görürük. Deyək ki, bugün implant olundu. Nə qədər müddət sonra tamam sağalır? Bütün halda yara yaranır, deyilmi? Yəni, dişə bir müdaxil olur ağız boşluğuna. Nə qədər müddətdən sonra pasiyent rahat bir şəkildə qida qəbul edə bilər? Nə qədərdən sonra yara sağalır? Nə qədərdən sonra üzərini düzəltmək olar kimi başa düşdüyün sualı. Əslində qalsa, implant əməliyyatı fərqlidir. Bilirsiniz necədir? İmplant
bəzi insanlar arasında implant çox ağırlı bir proses kimi, məsələn, pasiyentlərin 50%-i mən iki hissəyə bölərdim pasiyentləri. 50%-i maddiyyatsızlıqdan elətdirmirsə, 50%-i da fobiyasına görə, yəni implantın ağrısı olacaq deyə düşünüb elətdirmirlər. Bu da nədən qaynaqlanır? Yəni implant elətdirən insanlar hamısında eyni vəziyyət deyil. Bayaq dediyim kimi, hamısında sümüyün vəziyyəti eyni deyil. Biz implant eləyəndə sümük yetərsizliyi varsa, pasiyentin bir yerindən sümüyünü götürüb, olmayan bir yerinə köçürdürük, məsələn. Cərrahiyyə olar. Təbii ki, retromalyar nahiyyədən götürüb, məsələn, keçirdirik ön bölgəyə filan kimi şeylər. Təbii ki, orada ikincili travma yaranırsa, sümük köçürtməsi, augmentasiya filan olursa, bunun biraz ağrısı da çox olacaq. Və o gedib, müddət uzanır. Uzanacaq və o gedib qonşusuna, yaxınına deyəndə ki, məndə ağırlı oldu, o düşünəcək ki, yəqin hamıda ağırlı olur. Əgər normal sümüyümüz varsa, biz başqa bir travma vermiriksə, inanın ki, bir diş çəkimindən belə çox rahat və qısa müddətdə. Heç bir implant 5 dəqiqə, ümumi implantın yerləşdirilməsi heç 5 dəqiqə zaman almır. Yəni, çox rahat bir prosesdir. Dediyim kimi, hər bir şey... Hazırlıq prosesi vardır, amma... Hazırlıq prosesini tibb bacısı eləyir təbii ki. Yəni implanta başladığımız anda... Yəni o günlərlə olmur. Həmin günü həll eləyirsiniz onu. Hə, təbii ki. Hə, mən elə bilirəm ki, bir hazırlıq prosesi var, bir neçə dəfə gedirsən. Heç məlumatım yoxdur. Və mən onu da öyrənmək istəyərdim ki, ümumiyyətlə implant sağlam ağız boşluğuna mı qoyulur? Bəzən insanlarda diş əti kimi başqa digər diş xəstəlikləri də olur. Yəni əgər belə bir xəstəlik varsa ağız boşluğunda, yəqin ki, öncə ağız boşluğu müalicə alır. Müalicə olunur, sonra implant həyata keçirilir, deyil mi? Qısa olaraq bayaq toxundum həmən mövzuya. Deməli, pasiyentin implant elətdirdiyi dişin yerində həmən diş nə səbəbdən itirilib? Yəni, mən bayaq onu deyirdim. Paradontoloji xəstəlik deyəndə, yəni damaq xəstəlikləri, yəni bunu nəzərdə tuturdum. Damaq xəstəliklərini də dediyim kimi, bəzən şəkərli diabet, digər sistem xəstəlikləri damaq xəstəliklərinə gətirir, çıxardır. Amma inanın ki, bunu da çox ciddi üzərinə təmizlik baxımından düşsə, yəni şəkərli diabetdən əziyyət çəkən pasiyentlərimiz var ki, çox məsuliyyətli yanaşır ağız boşluğuna, onda mən paradontoloji problemi, adətən şəkərli diabet pasiyenti gələndə mən onun ağzına baxan kimi bir 90% deyirəm ki, sizdə şəkər var yəqin ki, yəni bilinir. Yəni, ağızda hansı dəyişikliyi olur ağız boşluğunda? Ümumiyyətlə, diş əti çəkilməsi, diş ətinin şişməsi və spesifik şəkərli diabetdə damaqdan bir qoxu gəlir, spesifik qoxu. Şəkərli diabetə, çünki şəkərin qana keçməsi ilə əlaqədar orada xüsusi bir qoxu yaranır. Amma inanın ki, mən bunu hiss eləmədiyim pasiyentlər də çox olur. Çünki çox məsuliyyətli yanaşır və pasiyent onu hiss eləyir, ya yaxını ona kimsə onu deyir və o gündə, məsələn, bir dəfə fırçalayırsa, daha çox fırçalayır və ağız qarqaralarından istifadə edir və paradont, yəni damaq, digər sağlam insanlarda kimi çox, yəni çox sağlam vəziyyətdə qalır. Yox, dediyim kimi, indi pasiyent biraz ruh düşkünlüyü, biraz da yaşlı pasiyent isə ağzına qulluq zəifləyir istər-istəməz, yaşla da əlaqədar. Ondan sonra dişi itiribsə, biz ora implant eləyəndə onu deyirdim ki, uca biraz daha ehtiyatlı olmalıyıq. Çünki həmən infeksiyalar, dediyim kimi, mədə bağırsaq sistemində artıq onlar var, onlar heç vaxt demək olar ki, heç vaxt deyəndə əgər eyni zamanda mədə bağırsaq həkimindən də müalicə alıbsa, həzim yollarındakı bakteriyanı da yox eləyibsə, təbii ki, onda heç bir problem olmur. Yox, əgər dişlər itiriləndən sonra digər yerdə qalan bakteriyaların müalicəsi olunmayıbsa və implantın itirilməsi hətta riski var. Siz ağız ehalayıcısından danışdınız. Ümumiyyətlə, onlar ağız ehalayıcısından istifadə eləmək, yəni bu ziyanı yoxdur, məsələn, hər hansı bir ziyanı ağız üçün? Hər şeyin, o deyirlər, hər şeyin çoxu ziyandır. Yox, az miqdarda, məsələn, bəzi pasiyentlərimiz var ki, peroksiddən istifadə edirlər, hidrogen peroksid qarqara üçün. Əslində, çox gözəldir, amma çox da pisdir. Yəni, mənfi tərəfləri də çoxdur, müsbət tərəfi də çoxdur. Baxır, nə miqdarda, nə tezlikdə istifadə edirik. Əgər çox tez istifadə ediriksə, təbii ki, dişin minasını aşılayır. Yəni, dişin dişi çox miqdarda parıltısını da itirir zamanla. Yəni diş ağardıcıları bu dəqiqə müasir, ən müasir ağlımıza gətirdiyimiz diş ağardıcılarının tərkibində hidrogen peroksid var, yəni PX var. Nəyin hesabına ağardır? Yəni dişin dərinliyinə nüfuz eləyərək dişə sarılıq verən adantoblastlar var. Yəni həmən onların tərkibindəki sarılığı çıxardır. Yəni ona
canlılıq verən, belə deyək, hüceyriyə nüfuz edir, dişə canlılıq verən. Yəni istər istəməz, yəni bunu nə qədər desək də, bütün ağardılmalardan sonra qısa müddətli də olsa sızıltılar var. Yəni bu sızıltılar o deməkdir ki, oradakı məsamələr keçici sızıltılardır. Keçicidir, təbii ki. Təzədən orqanizm özü bərpa eləməyə, özü-özünü bərpa eləməyə çalışır. Yəni demək istədiyim nədir? Yəni hidrogen peroksiddən də uzun müddət istifadə zərərlidir. Yaxşı, bəs balaca olanda məsələn anam deyirdi ki, məcunun üstünə biraz soda əlavə edin, oyna, o daha ağardır. Bəs sodan ziyanı var? Bəzi adamlar ümumiyyətlə sodan elə xalis fırçaya baxdırıb dişlərini təmizləyirlər, sodanla, duzla. Hə, o da eynidir, bayaq dediyim kimi. Yəni az miqdar heç bir şey eləməz, amma tez-tez istifadə minanın aşınmasına gətirib çıxardacaq 100%. Bəs bu implant sahəsində də yaş məhdudiyyəti varmı? İmplant təbii ki. Sənə inkişafı tam başa çatmayıbsa, fərdi yanaşırıq 16-18. Adətə yaxşı olar ki 18 yaşın üstü olsun. Çünki sənədə inkişaf gedir. Ona inkişafın başa çatmasından sonra tövsiyə olunur. Bəs ən yaşlı pasiyentinizin neçə yaşı olub indiyə qədər? Ən yaşlı pasiyentim heç keçən ay olmadı, 76 yaşında. 76 yaşında 76 implant. Yaşında. Amma pasiyentin elə videolarda bizim səhifləmirəmsə əlimizdə var idi. Pasiyentə 76 yaş vermək olmaz uzun müddət vəzifələrdə vəzifə cavan saxlamış. Bəs bu yaşın gətirdiyi hər hansı bir məhdudiyyətlər olurmu ki, bax yaşlı olduğuna görə bir problem yaransın və siz implant edə bilməyəsiniz? Yəni yaşla bağlı hansı məhdudiyyətlər olur adətən? Yaşla bağlı heç bir məhdudiyyət, hətta 90 yaşında onun sağlığı imkan verirsə, yəni orada hansı ki olmaz dediyimiz şeylər var da bu adamda. Yəni sümüyün hər birimizdə, hər birimiz sümükdən ibarət olsaq da bilə, hər birimizin sümüyü eyni möhkəmlikdə deyil. Biz sümüyün tərkibin, möhkəmliyin möhkəmliyinə görə dərəcələrə bölmüşük də D1, D2, D5-ə qədər. Ən sərt sümüklər D1-dir. Məsələ orasındadır ki, stomatoloqlar, cərrah stomatoloqlar, ümumiyyətlə cərrahlar bunu bilər, daha yaxşı bilər ki, keçmişin adamlarında sümük də həddindən artıq möhkəm olur. Yəni, yaşlı həmən kişilərdə, yaşlı qadınlarda biz implant eləmək üçün oranı deşməkdən örtüb bir bayağı bir güc sərf edirik. Sümük deşilmir, yəni çox möhkəmdir. Amma indinin cavanlarında elə çox rahatlıqla Elə onunla bağlı bir sual vermək istəyirdim. Mənim atamın əmiləri, mənim atamın bibiləri, mənim öz bibilərim və atam, onlar dünyadan köçənə qədər, düz ata, Allah atama can sağlığı olsun, atam sağlıdır, hamısının ağzında dişləri yerində qalır. Məsələn, mənim atamın 62 yaşı var, bütün dişləri hamısı yerindədir. Bu nə ilə bağlı olur? Yəni, genetikadımı, yaxud təbii ki, onlar bu dişlərini qorumaq üçün xüsusi heç nə etmirlər, öz qohum əqrabamdır. Məsələn, bibilərim 72 yaşında dünyasında yaşlar, yenə ağızlarında dişlər olduğu kimi qalır. Bu nə ilə bağlı olur daha çox? Valla, indi biraz mövzuya aid olmasa da bir izah eləmək üçün bir misal çəkməyə çalışacağım. Bəli, istərdim qısa bir izah edərsiniz səbəbini. Belə gülməli çıxsa da sözüm, bir nar sıxıb sonra deşib içmişsiniz onu. Narı heç dağıtmamış, əlinizdə sıxırsınız. Məsələn, edirsən. Acı olur da biraz. Orqanizmi ona bənzədirəm. Yəni, hər travma bir baskıdır. Yəni, narı tutmuşuq əlimizdə, bir baskı buradan edirik, bir baskı buradan edirik. Nə zamansa o hardansa heç baskı eləmədiyimiz bir yerdən deşilir. Baskını biz bu tərəfdən edirik, amma onun zəif yeri digər tərəfdəndir deyə və oradan deşilir və başlayır şirəsi axmağa. Orqanizm elədir. Yəni, keçmişdə orqanizmə olunan baskılar, bu dəqiqə kimyasallar, qidalar, yəni hərəsi bir baskıdır. Bax, adi implantın özü bir baskıdır, plombun özü bir baskıdır. Yəni, keçmişdə dişin ağrıdı, çəkirdin. Yəni, kimyasal nəsə bir doldurulmurdu ora. Nə qədər desək də ki, təbii ki, çalışırlar ki, orqanizm üçün minimum dərəcədə zərər olur. Amma minimum dərəcədə yemədi, deməli dərəcə var orada. Bəli. Az da olsa. Bu baskılar keçmişdə yox idi. Dişi ağrıyırdı, çəkirdin. Aborot zərəri dişdən canını qurtarırdı. Bizim diş çürük dişin bizə verdiyi qədər də olmasa, müəyyən qədər onu təmizləyib ora plomb qoyanda, yəni kimyasal bir şey qoyuruq. İmplant qoyuruq, nə qədər bioyumlu desək də, onun ionlarını hər gün uduruq biz. Yəni onun, nə deyim, hissəciklərin deyək ki, biraz başa düşülən olsun, hər gün uduruq. Yəni o dediyim kimi, o nara göstərilən hər günkü bir baskıdan biridir. Nə zamansa genetik olaraq hansısa xəstəliyə hər bir demək olar ki, nəsildə meyillik var. Birində böyrəkdir, birində ürəkdir. Birində şəkərdir hərə. Bəli.
Nə zamansa o baskılar gətirir çıxardır həmən o zəif yerdən deşilməyə. Yəni zəif genetik hansı xəstəliyə meyilli idisə, yəni bu gün mən implantı qoydura bilərəm, implantda heç bir fəsad olmaya bilər. Amma o implant sonuncu damcı ola bilər. O deyirlər ki, bardağı da sonuncu damcı daşır. Və implant yerində heç bir problem olmaz. Digər hansı ki o genetik meyilli olduğumuz ürəkdəmi, böyrəkdəmi onu üzə çıxarar, deyilmi? Və onu bəli, ağırlaşdırar, üzə çıxardar, bəli. Keçmişdə bu şeylər demək olar ki, yox idi də. Yəni qidalama ilə də bağlıdır məncə. Hər bir şey. Yəni dərman adi apteklərin sayı keçmiş dövrə nisbətən nə qədər artıb? Yəni bu dəqiqə demək olar ki, ərzaq mağazinlərindən çox şeylərdir. Yanaşıdılar. Apteklərdir. Apteklərin verdiyi hamısı kimyasallardır. Yəni açığına qalırsa Amerikanın statistik araşdırması var. Kimyəvi, yəni dərmanlardan zəhərlənib ölənlər xəstəliklərdən ölənlərdən çoxdur. Yəni biz illərdir başımız ağrıdı, dərman atırıq, oramız nəyinədir, bir kimyasallar yığılır və yekunda bəli təbii ki gəlir çıxardır. Kimdə hansı orqan zəifdirsə, bir növ həmin orqanın başında da çatdırır belə deyək. Bəs implantların qalıcılıq müddəti nə qədərdir? İmplantların qalıcılıq müddəti pasiyentin o implanta edəcəyi qulluqdan asılıdır. Yəni bilməlidir ki, ümumiyyətlə bütün ağzımıza sonradan qoyulmuş dişlərin hamısı protez yedir. Söz yox, bizdə indi protez deyəndə avtomatik o çıxan bir protezlər nəzərdə tutulur. Yox, dişimizin üzərinə qoyulmuş hər hansı bir qapaq, hər hansı bir konstruksiya bu protez yedir onsuz da. Yəni insan bir şeyi başa düşməlidir. Protez qoldan bizə qol olarmı yəni? Protez qol qoydurmuşuq da, o da onun kimi bir şeydir. Yəni, o onun kimi deyil yəni. Biz öz qolumuzla nələri eləyirdiksə, protezlə qoyulmuşdan onu gözləmək, yəni hal-hazırki devir üçün, gələcəkdə bəlkə də öz qolumuzdan da daha gözəlini düzəldəcəklər. Yəni hal-hazırda belənçikdir. Diş protezi də belənçikdir, diş implantı da belənçikdir. Yəni biz ondan şey gözləməliyik. Yəni öz ana dişimizin performansını gözləməməliyik. Və o süni yerləşdirildiyinə görə də ona əlavə qulluq orqanizmdə özü yetişdirdiyi dişi özü qoruya bilir. Çünki onun paradontu var, onun papili var, yəni oradakı boyun ətrafı ət deyək də, biraz tamaşaçılarımız da başa düşsün. Onun boyun ətrafı əti Allah dişə bitişdirib və qoruyucu orada məməcik kimi dişlər arasında şeylər var. Onların hər birinin rolu var, papil deyirik, o biz dişlər arası məməcik. Bəli. Onların qoruyucu bir funksiyası var, hərəsinin bir funksiyası var, Allah yaradıb. Amma biz süni yerləşdirdiyimiz implantda onlar olmadığına görə biz özümüz ona qulluğu daha çox artırmalıyıq ki, onun qalıcılığı. Bugün implantı deməli belə deyək də, implantın uğurlu alınması üçün 3 vacib şərt var. Həkim faktoru, həkim təbii ki düzgün seçilməlidir. Necə düzgün? Yəni bu birinci iş olmamalıdır da, implantla məşğul olmuş bir həkim olmalıdır. Bəs bu həkim də ilk haradansa başlamalıdır da, belə deyəndə də adətən həkimlər lider bilirsiniz necə? O biraz siyasiləşmiş mövzu olacaq, necədir? Bizim əslində praktik bazamız olmalıdır. O tibb universitetinin əzlində yaradılmasına çalışıldı, böyük bir vəsait tələb elədi deyə hələ ki donduruldu. Yəni insanlar üzərində olmamalıdır praktika. Onun praktik bir, dediyim kimi, baza hissəsi olmalıdır. O hələ ki Azərbaycanda mövcud deyil. Ona görə də azərbaycanlılar gedir Hindistanda filan, yəni ödənişli kurslara ki, orada implantın ödənişini ödəyirsən, səni başının üstündə hocalar durur, sən nəzarət eləyir, onu eləyirsən. Yəni həm pasiyentin pulunu al, həm də mən səndə eksperiment keçim, yəni məncə düzgün deyil. İndi o da düzələcək yəqin ki. Düzələnə qədər də kimin qarşısına çıxdı da, kimin ilk əl işi olduğunu olur. Məncə ilk əl işi, məncə Azərbaycanda uca kifayət qədər şeydir. İmplantoloqlarımız çoxalıb, yəni şeylər də öyrənmək istəyən həkimlər də gedib xeyli yanlarında durub praktik hissəni orada ən azından görə bilirlər. Yəni bizim vaxtımızda biraz o işlər çətin idi. Biz ya xaricə gedirdik, ya da həddindən artıq pullu, baha olan kurslar var idi, ona gedirdik. Amma indi artıq çoxalıb yəni bu şeylər. Belə deyək, əgər bir pasiyent dişlərinə qulluq edərsə, sizin sözünüzə baxarsa, nə desən samsını edərsə, bu implant bir ömür davam edə bilərmi? Qulluq necə olacaq? Və pasiyentin də bir 40 yaşı varsa, məsələn. Ümid edirəm, özünüzü nəzərdə tutmuşsun. Yox, yox. Mən dişlərim hamısı yerindədir. Deməli, pasiyentə əgər siz də
zəmanət verirsinizsə ki, 5 ildən sonra onda şəkərli diabet yaranmayacaq, 10 ildən sonra osteoporoz yaranmayacaq, bir ömür boyu zəmanət veririk. Yəni biz nə bilə bilərik ki, 2 ildən, 3 ildən sonra həmən pasiyent implanta əks olan hansı xəstəliyə tutulacaq. Allah eləməsin, tutulsun. Təbii ki, kim arzulayar? İstəyirəm ki, təbii ki, bir 30 ildən, 40 ildən sonra rast gəlsin pasiyent mənə, ondan gözəl söz var. Doktor, çox sağ olun, hələ də implant arzulsa, gözəl istifadə edirəm. Amma indiki vəziyyətdə, yəni xəstəliklərin artdığı bir vəziyyətdə, yəni onu sığortalanmaq olmaz ondan. Əgər hər şey bəli qaydasında getsə, pasiyentin sağlığı yerindədirsə və yəni implantın itirilməsi üçün nədənlər var da ki, bu olmalıdır. O nədənlərin heç biri olmayandan sonra təbii ki, bir ömür boyu gedir həqiqətən. O zaman o səbəbləri bizə deyərdiniz. Nələr implantın itirilməsi ilə nəticələnə bilər? Bax, elə indi ondan danışdığımız o idi. Pasiyent əgər sonradan şəkərə, implanta əks olan xəstəliklərə tutularsa. Bir də bayaq dediniz ki, məsələn, o öz dişimizdə damaq dişə kömək edir. Amma implant olanda bu olmur. Olmur və ona görə də onun boyun ətrafının, biz onu deyirdim də, orqanizm özü müəyyən qədər heç təmizləmir, dişin təmizləməyən insanlar belə orqanizm özü öz dişini təmizləyir. Yəni, heç təmizləməyən insanlarda belə. Əgər orqanizm təmizləyə bilmirsə, artıq mübarizədən yorulub. Amma bir müddət, xüsusən də cavan yaşlarda, pasiyent dişini təmizləmir və onun fəsadlarını da görmür deyə heç təmizləmək istəmir. Niyə görmür? Çünki orqanizm mübarizə aparır və təmizləyir. Orada orqanizmdə tüpürcəyin tərkibində filan hamısı qoruyucu şeylər var. Lizosomlardan tutmuş hamısı dişin sağlığı üçün çalışır, çaba göstərir. Amma onların da yorulduğu bir vaxt olur ki, artıq əzəllər damağın da əzəlləri, bütün hər bir yerimizdə olduğu kimi damağın da əzəlləri var. Və fırçalamaq təkcə təmizlik məqsədi deyil. Fırçalamaq hər hansı bir yer masaj elədikdə ora qanın gəlməsi çoxalır. Və biz fırçalayırıqsa dişimizi, deməli masaj eləyirik. Masaj eləyiriksə qan çox gəlir. Qan çox gəlirsə sağlamdır. Yəni, ona görə də fırçalamağın tək təmizlik baxımından yox. Yəni, implantın boyunun da, əgər biz fırçalayırıqsa, tək təmizliyi deyil. Təbii ki, ən başda duran təmizlikdir. Amma masajləməklə qanın gəlməsini çoxaldırıq, qan gəlirsə damaq çəkilmir, qan gəlirsə sümük çəkilmir. Əgər orada qan yetərincə gəlmirsə, damaq da çəkilir. Damağı boş-boşuna durmur da yuxarıda, belə deyək ki, damağı saxlayan sümükdür. Əgər bunun altındakı sümük yox olubsa, damaq boş-boşuna, ət boş-boşuna qala bilməz orada, ət də çəkilir aşağı. İlk olaraq orada yaranmış, yəni belə deyək də, natəmizlik sümüyə təsir edir, dolası ilə də gətirir, çıxardır ətə təsir edir, sonra da gedir preimplantit, yəni implantın itirilməsinə də, implantın iltihabı olmasına, belə deyək. Əsas məsələ yəni fırçalamaqdır, uzun ömürlü olması üçün. Bəs bu, deyək ki, məsələn, implant qoyulubdur, nələrə diqqət etməlidir? Hər hansı bir qida məhdudiyyətləri varmı? Misal üçün, bərk qidaları da yiyə bilərmi? Xüsusən qozdu, fındıqdı, çərəzdi, yoxsa bunlardan uzaq durmalıdır mı? Yəni, nələrə diqqət etməlidir pasiyent? İmplantın möhkəmliyi, mən deyərdim ki, öz dişimizə bərabərdir. Yəni, öz dişimizi nələrdən qoruyuruqsa, yəqin ki, öz dişimizlə qoz sındırmırıq, fındıq sındırmırıq. Ki, fındıq sındıranlar da olur. Ki, bəli, olur. Yəni, o implantda da olsa, implantda qırıla bilir. Yəni, öz dişimiz də harasa qədər dözür ona. Yəni, bugün biz şüşənin ağzının qapağını ondan açırıqsa, sabah qırılmayacaq deyilən bir şey deyil yəni. Və yaxud da adi biz tumlar yoxdur ki, semişka dediyimiz şey. Onu bu günlərim, yəni, adi, bu dəqiqə internet... Günəbaxan tumları da dişə zərərdir. Elə tum dediyim, bəli, onu nəzərdə tuturdum. Deməli, günəbaxan tumları ilə internetdə yazsınız, bu dəqiqə Google filan, YouTube, günəbaxan tumunun fəsadından yaranmış dental diş problemləri. Yəni, birbaşa, biz artıq vərdiş eləmişik deyə görən kimi bilirik. Orada bir üç bucaq formasında bir qeyri-kariyöz mənşəli defekt yaranır. Yəni, implantda da elə uzun müddət günəbaxan tumu çırtlayacaqsa və yaxud da, yəni öz dişlərimizə nə zərərdirsə, qısası, implantı da onu uyğulayanda, yəni implant da tez bir zamanda sıradan çıxa bilər. Dediyim kimi, implantın öz ana dişimizdən fərqi qulluğudur. Qulluq öz dişimizdən biraz daha çox olmalıdır implantda. Bəs zamanla bu implant dişlərin rəngində bir dəyişikliyin olması, rəngin saralması mümkündürmü? Çünki belə bir deyim var, bilmirəm tibb əsası varmı, yoxmu? Deyirlər, çox tünd çay içən yaxud hər gün çox kofi içən insanların hətta öz dişlərində belə tündləşmə baş verir, bilmirəm tibb əsası varmı, yoxmu? Bunu implanta da şamil etmək olarmı? Yəni, implant olan dişlərin rəngini də qorumalıyıqmı? Yoxsa dəyişə bilər? Yaxşı dediniz ki, öz dişlərimizdə belə. Yəni,
İmplantı bilirsiniz yəqin, artıq implant haqqında kifayət qədər, əvvəllər az məlumat idi, kifayət qədər məlumatlıdır insanlar. İmplant iki hissədən ibarətdir. Bir çənə hissəsində qalan hissə, bir də üst hissə. Belə təsəvvür edək. Dişimizin kötüyü var, biz gedirik həkimə, deyirik, doktor, bunun üzərinə bir şkift, bir güdül elə, üzərini düzəlt, bir üstünə bir koronka qoyaq, neyini? İmplantda da implantın birinci hissəsi çənə hissəsində qalan hissəsidir, bir də üst hissəsi. Üst hissəsi adi biz gedib dediyim kimi nə diş düzəltdiririksə, keramika, zirkon, vinir, əgər bunlar çox da süni deyilsə, əgər o saralmırsa, əksinə o onun yaxşılığından xəbər vermir. Yəni biz tünd içkilər içiriksə, o saralmırsa, o onun yaxşılığından xəbər vermir. Daha çox süniliyindən xəbər verir. Təbii keramikalar öz təbii keramika ilə bir qısa haşiyəyə çıxım ki, çox qısa deməyə çalışacağam. Təbii keramika ilə süni keramikanın fərqi nədədir? Bizim dişimiz zaman-zaman yeyilir. İşlədirik, yeyilir. Bu olmalıdır. Çünki oynaq başları gücə düşməsin deyə onları Allah çox möhkəm sərtlikdə verməyib bizə. Yəni orada çox cüzi miqdərdə də olsa yumuşaqlıq olmalıdır. Oynaq başları gücə düşməsin və yaxud zərbə aldıqda qırılmasın. Təbii keramikalarda da bu xüsusiyyət var. Təbii keramikalar bir-birinə toxunanda çaqqa-çaq qalmamalıdır. Süni, çox süni olmamalıdır. Çox süni olanda bəli, o saralmaya bilər, saralmalara qarşı dözümlü ola bilər. Amma təbii keramikalar, təbii öz dişlərimiz hansı reaksiyanı verirsə, tünd kofeyə qarşı, tünd içkilərə qarşı həmən reaksiyanı verməlidir. Amma dayanıqlı bir şey deyil. Yəni sonradan o hopduğuna görə onu gəlib təkrar yenə də siz artıra bilirsiniz. Yəni o üzərinə hopmuş, dişimizin üzərinə hopan ərk kimi bir şeydir. Yəni gedib onu onun da əslində qalsa çözümü var. Yəni əgər diş ağardıcı diş pastaları var xüsusi, hansı ki indi marketlərdə ona təsadüf olunmur. Diş pastalarının özün belə stomatoloji apteklərdən alınmalıdır. O ağardıcı pastalardan istifadə edəndə o ərklər orada qalmır. Yəni o daim ağ qala bilir. Yenə də düzgün qulluqdan sonra. Mən son olaraq bir tamaşaçımız sual yazıb ki, ön dişlərdə qırıq olursa silikon yaxşıdır yoxsa vinil? Çox təəssüf ki, vinir bütün dişlərə qoyula bilmir. Yəni qırılmanın səviyyəsinə baxır, çox az qırılıbsa, təbii ki, biz ora vinir eləyə bilirik. Amma çox qırıqlarda biz vinir pasientimizin yəqin məlumatı var, çox nazik bir şeydir. Yəni dişin üst qatının viniri biz adeta istifadə edirik funksionallığı bərpa eləmək üçün yox, estetikanı bərpa görünüş eləmək üçün. Bəli. Bəli. Və yəni diş çox az yonulur vinirlər üçün, nəinki qapaqlardan. Gəldiyinizə görə təşəkkür edirik. Çox sağ olun. Çox səmimi bir söhbət oldu. Bəli, məncə də tamaşaçılarımız da suallarına cavab tapdılar. Və qeyd eləmək istəyirəm ki, dəyərli izləyicilərimiz, Rəşad Nəsrəddinov stomatoloq, bioloji təbabət klinikasının həkimi idi. O birinci günlər, həftənin birinci günləri Göyçə bioloji təbabət klinikasında olur. Müraciət etmək istəyən pasientlər, Göyçədə və ətraf bölgələrdə yaşayanlar həftənin birinci günü üçün müraciət edə bilərlər.